Hazırda Uffizi Galeriyasındayıq və Leonardo Toledo'ya baxırıq. Bu, Bronzino'nun son intibah dövrünə aid portretlərindən biridir. O, Medici ailəsi üçün bir çoxlu portret çəkmişdir. Bu portretdə Cosimo Medici üçün hazırlanıb. Burada onun yoldaşı və 2 yaşlı oğlunun rəsmi əks olunub. Bu, olduqca təəccübləndirici bir rəsimdir. Çünki adətən ana və uşağı arasında səmimiliyi, yaxınlığı rəsimlərdə görə bilirik. Bu rəsimdə isə sanki bir qədər soyuqluq var. Son intibah dövrünə xas rəsimlərdə Qarabağlılıq tez-tez əks olunurdu. Belə ki, rəsimdə təsvir olunan qadın İspaniya sarayından idi. İspaniya sarayında şərtlər bir qədər ciddi olduğu üçün o bundan təsirlənərək Medici ailəsində də öz soyuqqanlılığını qoruyur. Bu rəsim Medici ailəsi haqqındadır. Medici nəslinin davamçısı anası Eleonora ilə birlikdə bu qadının sarayından olduğunu necə bilirik? Onun taxtığı ziynət əşyasına, paltarına baxın. Onun geyiminin alt hissəsindəki saatinə, taftaya diqqət yetirin. Bronzino teksturaları çox məharətli bir şəkildə əks etdirməyi bacarırdı. Onun mirvarisində, geyimində işıqlar çox gözəl təsvir olunub. Lakin bütün bunlardan əlavə, onun soyuqqanlı ifadəsi çox qəşəngdir. Onun sanki mənə baxdığını hiss edirəm. Bu qadın obrazı rəsmin tam mərkəzindədir və Bronzino fonu mavi rənglə təsvir edib. Burada həm ana, həm də oğlu çox qəşəng təsvir olunub. İntibah dövrünə xas olan rəsimlərdə gördüyümüz o emosionallığı bu rəsimdə görmürük.